Xutbəmizin əvvəlindən Allah bizim boynumuza qoyduğu bir neçə haqlar var ki, o haqqı olduğu kimi bizlərə tövsiyə edibdir və bizlərə vacib buyurubdur. Bu haqlardan söhbət eləyəcək və Həzrət Əli Əleyhissalamın gözəl bir kəlamı var. Deyir, qalə Əleyhissalam Əl-Həqqül Təriqül Cənnə. Deyir, haqqın yolu cənnətdir. Yəni, hər kəs ki haqqı olduğu kimi desə, haqqa batıl da onu qeydirməyib, haqqı öz yesinə, öz haqqına çatdırsa, həmin şəxsin, həmin insanın yeri cənnətdir. Amma əl-batilil tariqül nar, deyir, batilin isə yolu cəhənnəmdir. Yəni, buna bizə Qur'an da, Peyğəmbər hədislərində də, imamların hədisində də varid olub ki, həlbəttə bir insan ki, batil yola gedər, batil işlər görər, həmin şəxs şeytanın dalınca, şeytanın davamçısı olar və buna görə də bizləri həm meşə, həmin batildən uzaqlaşmağı tövsiyə ediblər. Həzrət Əli Əleyhissalam da buyurur ki, batilin yolu isə cəhənnəmdir. Amma və ələ kulli tariqun da'in, deyir, amma hər iki yolun dəvətçiləri var. Yəni, hər iki yolun dəvətçiləri dedikdə, bir ərzlədim ki, haqqa insanı dəvət edən yol Qur'andır, Peyğəmbərdir. Amma batilə bizi azdıran yol isə şeytanın vəsvəsəsidir. Hər kəs ki şeytanın vəsvəsəsi ilə gedər, həmin şəxs cəhənnəm əhli olar və cəhənnəmi özünə məskun edər. Amma bir yaxud ərzlədim, Qur'an buyurur ki, Bəqərə surəsində وَلَا تَلَبِ السُّلُ حَقَّ بِالْبَاطِلِ وَتَكْتُمُ الْحَقَّ وَأَنْتُمْ تَعْلَمُونَ. Deyir, haqqa batil donu qeydirməyin və belə-belə haqqı gizlətməyin. Haqqı gizlətən şəxs ən zülümkar insanlardan biridir. Və zamanında haqqı gizlətdilər, haqqı olduğu kimi demədilər və Kərbəla müsibəti, faciəsi də yarandı. Və o vaxtda əgər qazı, Şüreyh qazı kimi nanəcim insanlar olmasaydılar və onlar Yezid məlun Kərbəladan böyük bir cinayət törətməzdi və törədə də bilməzdi. Amma həmin Yezid qazının verdiyi fətvalara, gizlətdiyi həqiqətlərə və söylədiyi yalanlara söykənib Kərbəla faciəsini yaratdı. Amma həmin qazı yaxşı bilirdi ki, Allah Teala Qur'an-ı Kerimdə Bəqərə surəsində Allah Teala ayə nazirləmişdir və o ayəni də yaxşı bilirdi. Çünki qazı, o dövrün qaziləri, alimləri Qur'anı təhlil edədilər. Və Qur'anda Allah Teala buyurur ki, Və mən əzləmu mən kətəmə şəhidətən indəhu minəllahi və mə allahu biğafilin əmmə təəməlun. Allah tərəfindən yanında olan hər hansı bir şəhadəti gizlətən daha zalim kim ola bilər? Yəni, o bilirdi ki, Həzrəti İmam Hüseynin fəzilətin, İmam Hüseynin nəsəbin və İmam Hüseynin barədə Peyğəmbərin hədislərini və Peyğəmbərin buyurduqlarını yaxşı bilirdi və bilirdi ki, İmam Hüseyn kimdir.
Amma həmin o qazi Şüreyh məlun ki, o fətvanı verəndən sonra İmam Hüseynin üstünə bir xarici adı da qoydular və qanını halal verdilər. Və ona görə də alimlərin sərfi, alimlərin tamahı və alimlərin o vəzifə, səltənət, yəni arzuları bu dünyada özlərini elə bilirlər ki, onun varı dövləti budur, amma ahirətin əldən verirlər. Onun üçün hər birimiz bir şəxsə bir fətva verəndə və bir şəxsin haqqına girəndə bir fikirləşək ki, biz onun haqqına girirük, yoxsa yox. Onun haqqını biz əlindən alırıq, yoxsa yox. Yaxşı olar ki, hər bir insan bir mömin qardaşı üçün və yaxud bir insan üçün bir söz deyəndə onu fikirləşsin. Çünki Allah Teala həqiqətən etdiyimiz əməllərdən əsla qafil deyil. Allah Teala hər bir insanın bu dünyada elədiyi əməlləri yaxşı bilir. Bugün sən gizlədə bilərsən, nə biləyim, evdə gizlədərsən, orada, burada gizlədərsən, amma qeyri-mümkündür bunu gizlətmək. Onu nə qədər də gizlətsin, sənin üçün Allah Teala o əməlvi yazıbdır sənin çiynində. Çünki Allah Teala bizlərə, hər bir insana, yəni mələklər varid edibdir. Və Allah Teala 4 dənə müqərrər, yəni ən böyük mələk yaratmışdır ki, onlar da Əzraildir, Mikaildir, İsrafildir, Cəbraildir. Bunlar bilavasitə onların öz işi var. Amma bizim insanlar üçün isə o müqərrər mələklər ki, deyirik ki, وَالْمُنْكَرَ وَنَكِرَ o bizim əməllərimizi yazar və həmin o əməllərimizi bizim qiyamət günü əlimizə verər. Hətta Allah Teala Quranda o şəxslər ki, haqqı gizlətdib və haqqı gizlədərək və özlərini haqlı olaraq sayanlara da Quranda Allah Teala lənət demişdir. Və hətta haqqı gizlədənlərə lənət düşər olacaq, onlar qiyamət günü həm Allahın, həm də Peyğəmbərin, həm də mələklərin və möminlərin lənətinə düşər olar. O gün hər bir kəs şəfaət üçün, şəfaət olmaq üçün kimsəyə möhtac olacaq. Ümmət-i Peyğəmbər Peyğəmbərinlə qürurlanacaq, şəfaətin onunla istəyəcək və mələklərlə, möminlərlə istəyəcək. Deyir, o insanlar ki, haqqı gizlədiblər, onlar o gün bir ümid yeri, bir güman yeri tapa bilməyəcək. Çünki Allah-u Teala Bəqərə surəsində 159-cu ayədə buyurur, اِنَّ الَّذ۪ينَ يَكْتُمُونَ مَا أَنْزَلْنَا مِنَ الْبَيِّنَاتِ وَالْهُدَى مِنْ بَعْدِ مَا بَيِّنَاتُ لِلنَّاسِ فِي الْكِتَابِ اُولَٰئِكَ يَلْعَنُهُ اللّٰهُ وَيَلْعَنُهُ الْعِينُونَ Həqiqətən nazil etdiyimiz aydın dəlilləri və hidayətləri kitabda bəyan etməyir. Yəni, bu ayə niçündür? O şəxslər ki, Qur'anı oxudular və Qur'anın hökümlərini bizlərə çatdırdılar və bəzilər isə olduğu kimi bizlərə deməyib və gizlədirlər və bugün də var belə insanlar var ki, Qur'anı və Qur'anın nüzul hökmünü və onun nazil olma bəyanını bəziləri gizlədirlər, o hökmləri demirlər ki, insanlar öz aralarında çaşqınlıq salırlar. Deyir, həmin şəxslərə Allah-u Teala sonra onları gizlədən kəslər, məhz Allah onlara lənət edər və bütün lənət edənlər onlara lənət oxuyar. Yəni, lənət Quranda bir neçə surələrdə var. Amma lənətin hökmü nə üçündür, kimə görədir? Lənət nədir? Lənət Allahın mərhəmətindən, Allahın
varlığından, yəni qiyamət günü ki Allah kimlərəsə mərhəmət edə, həmin şəxs o lənətən şəxs o mərhəmətdən, Allahın mərhəmətindən uzaqlaşar. Lənətin bir hökmü budur. Bəzən lənət deyəndə sən filan kəsə nöşün lənət oxursan, sən bilirsən o nədir, o kimdir? Şəhər kimdir, özü kimdir? Allah əgər buna lənət oxuyursa, qardaş, mən niyə oxumayım? Lənəti özü qazandı. Əgər bir gün İmam Hüseynin başına fətvanı veribsə, kəsilməsinə şeyx, həmin qazı şürək, bir gün lənəti qazanıbdır. Çünki lənət o deməkdir ki, yəni Allahın mərhəmətindən uzaq olsun. Nə qədər Allah lənəti yağdırar və biz də yağdırarıq, həmin qiyamət günündə əlbəttə Allahın mərhəmətindən uzaq olacaq. Və bir gün də bəzi insanları çaşqınlığa salırlar və Qul Huvallah surəsini bir yax, əmmənə Kərbəla sual verdi Qul Huvallah barəsində. Qul Huvallah barəsində bəzi insanlar arasında çaşqınlıq salırlar ki, Qul Huvallahı oxumaq olar, olmaz. Mən keçən dəfə bəhsimdə də gördüm ki, Həzrəti Peyğəmbərin Səhih Müslimdə və Buxarinin bəhsində var ki, deyir ki, Həzrəti Peyğəmbər buyurur ki, hər kəs ki, həmdən sonra Qul Huvallah surəsini oxuyar, Əlhəmdən sonra Qul Huvallah surəsini oxuyar, Allah Teala deyir, o yerə o qədər bərəkət verər ki, həmin hətta qonşularına o bərəkətdən yetişər. Və hətta bir hədisdə var ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin dövründə əshablarından biri idi, Səhr ibn-i Mas rəhmətə gedir. Rəhmətə gedəndə Peyğəmbər onun üçün namaz qılır. Peyğəmbər namaz qılanda görür ki, 90 min mələk və Cənab Cəbrail də bununla bərabərdir. Deyir, ya Cəbrail, siz nəcəb, yəni mələklər burada? Deyir ki, bu şəxsin böyük bir fəziləti olubdur. Deyir, nədir? Deyir, bu şəxs hər zaman namazdan sonra da Qulhuvallah oxuyardı. Namazdan əvvəl də və sonra da, hətta yol gedəndə belə Qulhuvallah surəsini oxuyardı. Deyir, ona görə də Allah Teala ona bu fəziləti verib və onun üçün behişdə bir ev yaradıbdır. Yəni, Qulhuvallahın surəsinin fəziləti görün nə qədərdir. Yəni, bu kitablarda, mən üzr istəyirəm ifadəmə görə, bunlar hamısı əhli sünnə kitabında da yazılır və həmçində şiə kitablarında da yazılır. Yəni, iki kitabda da var. Amma bəla nədədir? Bəla buradadır ki, bizim bəzi o şürih qazı kimi olan dindarlarımız və bəzi insanlarımız, mollalarımız o kitabı oxuyurlar, amma olduğu kimi xalqa, cəmaata çatdırmırlar. Və ona görə də Allah onlara lənət eləsin ki, hər kəs ki, haqqını haqqa verir. Amma bizim alimlərimiz, dövrün alimləri, bunlar hamısı yazıblar kitablarında. Və hətta Səhih Buxarıda cənazə bəhsində də var ki, deyir, qusulu haqqında, mən özür istəyirəm, niyə görə bunları izah edirəm? Yəni, keçən dəfə mən mövzə eləyəndə, burada qardaşlarımızdan kimsə olub, özür istəyirəm, gediblər Qobu Qırağı məscidində deyib ki, Axund orada xütbə deyəndə bəs bu sələfləri lənət deyib, sələflərə belə oxuyub sələflər. Yəni, qardaş, mən heç kəsi lənət demirəm, mən o şəxsi lənət deyirəm ki, onlar haqqı danırlarsa. Əgər kimsə qəbul edirsə, özü bilsin, o öz ixtiyardır. O mənim ixtiyarım deyil, mən olduğu kimi sözümü deyirəm. Amma qaldı ki, haqqı isə bilə-bilə gizlətənə Allah lənətləsin. Haqqı gerək olduğu kimi gerək deyək, haqqı olduğu kimi cəmaata çatdıraq, insanlar arasında təfriqə salmayaq, onsuz da bizi, müsəlmanları parçalayırlar. Müsəlmanları dağıtmaq üçün çoxlu mexanizm işləyir. Bir gün müsəlmanı müsəlmana qırdırmaq üçün başqa dinlər, başqa nətədiyərlər, cəmiyyətlər və bəzi hərəkət qrupları bu da keçiblər ki, müsəlmanı bir-birinə qarışdırsın və yer üzündə hegemonluq yaratsınlar. Amma inşallah ki, biz o fetvalara gedmərik və müsəlmanlar həmişə cəm olub və həmişə də cəm olacaqdır.
Və Hazreti Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, qala Nəbi sallallahu aleyhi və səlləm, fəəti zamanun ələ ümməti yəfirruna minələ ulamai kəmə yəfirrul gənamun. Anil zi'bi ibtilahumullah ta'ala bil salasati əşyain ələ əvvəlül yərhəl bərəkəti minəl ənvalihum və səni ikincisi səllətəlləhə aleyhim sultanən cairən və səlisun yəxrəcunə minəl dünyə bil iman. Deyir, Hazreti Peyğəmbər buyurub bunu. Görün, Peyğəmbər o zamanda buyurub, amma Peyğəmbərin bütün hədisləri, bütün sözləri zamanıya görə öz yerini tutubdur. Və o vaxtı Hazreti Peyğəmbər buyurur ki, deyir, mənim ümmətim üçün bir zaman gələcək. Yəni, ümmətim üçün bir zaman gələcək, deyir. Həmin o zaman, bir zaman gələcək ki, deyir, qoyun canavardan qaçdığı kimi, cəmaatın da həqiqi təqvalı alimlərdən qaçar. Yəni, necə ki, zaman var ki, indi özür istəyirəm ifadəmə görə, bu dağı daha o qoyun canavardan qaçmır. Bu dağı qaçmır. Amma cəmaat isə alimdən qaçır. Bu da məclislərdə, o da burada görürsən ki, oturur biri söhbətlir. Biri deyir ki, əşəb, bana nə söhbətlir? Ay, mallarım, bir dənə dua ver gidək. Və yaxud biri söhbətləyəndə, deyir, əşəb, bu nə bu uzatır, sən Allah, bir qısa ilə qinə. Və yaxud da heç qəbirsanlığa çatmamış, deyir ki, mallarım, bir dənə zimni ilə qinə. Adı bir dənə ucu qaçırlar, cəmaat özü daha qaçır. Amma elə deyil, Allah-u Teala Peyğəmbərin, Allahın Peyğəmbəridir cəmaat, amma həmin təqvalı alimdən qaçar. Bələ olduğu halda deyir, Allah-u Teala əmin insanlara, insanları üç bəla ilə imtiham edər və onları üç bəlaya düçar edər. Deyir, birincisi odur ki, onların mallarının bərəkətini götürər. Bu da fikir verirsiniz ki, hamımız işləyirik, səhər çuruq axşamacaq. Ayın axırında hamı deyir ki, heç neyim yoxdur. Ağlıyır o. Valla bir dənə iş qalıb ki, deyir, o molla gətirdirik oxudu, o desin, bu bura ağlasın. Olan da ağlayır, olmayan da ağlayır. Çünki ona görə ağlayır ki, Allah onun da bərəkətini alıb. Allah istər-istəməz onun varın, dövlətin, neysə var, hamısının bərəkətini götürüb. Necə ki, bəzən o özür istəyirəm ifadəmi görə, deyir, mal saxlayan kəndçi insanlar yaxşı bilər, özür istəyirəm kəndçi deyəndə mən də onun üçün deyəm, yəni mən də saxlayıram. Və yaxşı bilər ki, deyir, mala saman zad versə ki, axır ölməsin, dünyada gitsin. İndi var, hər şey var, ancaq vermir. İnsan da bu dəqə elədir. Varı var, amma simicdiqləyir. Əlində saxlayıb, nə ondan xums çıxardır, nə ondan faqir fuqaraya verir, nə də yetimlərin haqqını verir. Və buna görə də Allah-u Teala onun malının bərəkətini alar. İkincisi isə Allah onları zalim insanlara, həmin o ikinci şəxslər olar ki, Allah zalim insanları onlara hakim edər. Yəni, fikir verirsən idarə müəssisələrdə, orada, burada, bəzi yerlərdə, ara baxırsan ki, hələ müdürlər, müəyyən, və yaxud da ki, indi, və yaxud dükanlarda, harada olursa da, müəyyəncə sahibləri, hələ istəyər ki, işçisinin qanın içsin. O da var, yığır da, imkanı, deyir, yox, ona gələn mənə gəlsin, 5 manatsa, onun 5-i də bura gəlməlidir. İndi, bax, ona görə də, Allah Teala deyir, o şəxslərin, deyir, Allah zalim insanları onlara hakim edər. Üçüncüsü isə dünyadan imansız halda gedər. Və doğrudan da dünyadan o ikisinə adam dözər. Loru desə, indi bəşərük də, nətər deyərlər, zalim insandır yola verərük. Axır bir tər, nətər deyərlər, yola verərük. Malın bərəkəti götür, baxıb, pendir, çörək yiyər. Amma valla imansız dünyadan gedməyin
böyük bir müsibəti var. Çünki Allah bizləri heç vaxtı bu dünyadan imansız aparmasın. Çünki vallahi ki, əgər bir insanın imanı əldən getsə, onun həyası da gedər. Onun hər şeyi gedər. İmansız insanda nə ar olar, nə abur olar. İmansız insandan hətta Allah da bezadır. Həmin o insanları əmr edərlər cəhənnəmə sorğu-sualsız aparsınlar. Heç ondan soruşmaz, sən burada nə edəmsən, nə edəməmsən, nə iş görmüsən, demək ki, bunu aparın, bu imansızdır. Allah bizləri yenə də deyirəm, o haldan uzaq eləsin.